Salam güzel bacılarım, güzel izleyicilerimiz. Yeni bir günden her birinizi salamlayıram. Bir daha evimize hoş gelmişsiniz güzel bacılarım. Necəsiz? İnşallah ki yaxşısız. Bizler de sorsanız şükürler olsun. Bizler de yaxşıyıq. Artık Rafa Cəsur gediblər. Rafa işe gedib, Cəsur məktəbə gedib. Mən də mətbəxtdə qabları yudum. Mətbəxi biraz yenə səliqəyə saldım. Onlar gedəndən sonra... Hələ Nuray ilə Rəvan durmayıblar, yəni oyaqdılar. Daha doğrusu Rəvan oyanır, daha Rəvanın səsində heç kəs yata bilməz istəsə də. Belə yenə paltarlar var idi, axşam Cəsur idmandan gəldi. İpdə sərməyə yeri yox idi deyə, axşam yumadım. İndi qoşdum paltar yuyan maşını. İndi həyətə çıxım, oradakı paltarları yığım ki, bunlar yuyulana qədər ip boşalsın. Önce suyumu içeyim, sonra birlikte həyətə çıxayım. Suyumu da içdim. İndi isə həyətə çıxaq. Həm paltarları yığmalıyam, həm də sizə göstərim necə gözəl havamız var. Günəşli. Bu da mən. İndi bunları yığacağım. Quruyublar. Güllərimi çoxdandır çəkmirəm. Üzləri tozlanıb baxan xanımlar. Baxın, bu nə boyda olub? Heç mən bilmirəm ki, bunu bəlkə sizlər bilərsiniz, deyərsiniz mənə, yorumlarda yazarsınız. Bu gülü budamaq lazımdır mı? Kəsmək lazımdır mı? Bilmirəm, deyirəm, birdən kəsərəm, quruyar. Baxın, nə boyda olub? Mən bunu qışda evə aparmalıyım da, yəqin ki, bu boyda. Bu qabdakı gül də, baxın, bax bu gülüydü də, xanımlar, bax bu. Qırmızı açan gülüydü, böyüydü. Gördüm, nəsə elə bil quruyur, amma qıraqlarında biraz yaşıl budaqları vardı. Onları qopardım, bu cür. Təkrar bura əkdim, belə çıxartdım kökdən gülü. Baxıram, kökü yoxdur, çürüyüb. Kənarlarında bir iki budağı vardı, onları qopardım. Bu gülün gülləri də düşüb. Belə yenidən əkdim. Burada neçə dənədir? Burada bir dənədir deyəsən, hə. Burada isə üç dənədir nə qədərdir, belə. Bu qabada əkdim. Görək bitəcəklər mi? Belə güllərimi də çəkdim. Baxan, dünə silmişəm. Uşa bugün tozdur. Hər səhər buranı silirəm. Bu güllərindən də tökülür. Belə bu da güllərim. Nəyə başqa gülür idi? Cəsur. Cəsur öz ayaqqabılarını ilə qeşən giyir. Baxın, bu yarpaqları görürsünüz. Hələ o gülləri biz oradan yolub təmizləyə bilməmişik. Vaxt edə bilmirik. Ayaqqabılarının da iplərini buradan sərib Cəsur. Yığır hamısını aparır hamama, yuğur vanıya yığır, gətirir düzür həyətə. Bunlar da elə qurudular, amma yığmağa vaxt edə bilmirəm. Əslində, mən edərəm, prosto mənlik deyil. Yuxardan onu nərdivan qoyub yolmaq, sökmək lazımdır. O da ki, Rafa evdə gec gəlir, qaranlıq olur artıq. Bir dənə gülüm var. Bunu da qopardım, evdə stəkana qoyum. Sarmaşığa baxın, biz yolmaq istəyirik, bu hələ sarılır. Gülüm. Bir dənə də beləsi var. Biri də olsa yaxşı olardı, üç dənə. Xəcəb bunu. Xəcəb səni. Belə bir dəstəm oldu. Belə gedək evə. Gidə çay qoyaq.
Rəvaşqanı gətirək. Rəvaşqan dünən axşam atası saçını azaltdı, qəşəngləşdi, çimdi. Yine belə uzun stəkanım var. Bütün yay boyunca güllər olur. Heç vaxt belə qopardı verə gətirmək istəmirəm. Nəsə istəyirəm orada qəşəng olsun. Həmişə də sonuncu güllər olanda belə kəsib evə gətirirəm. Bu da bizim sonuncu güllərimizdir yəqin ki. Artıq oradakıları yolub təmizləmək lazımdır. Artıq gül gətirəcək halda deyirlər. Burada kərə yağı qoydum. Bu uşaqlara qayqanaq edin. Elə yavaş-yavaş ərisin. Rəngli paltarları sərdim. Də baxdım, hamam dəsmalları da atlasıydı. Onları da atdım. İlk yerin içində make-up falan var idi. Onları da atdım, yolsun. Burada isə indi bu südü töküm, qaynadım, süzüm, qoyum qaynamağa. Burada yumurtadır, mürəvanla nuraya pişirəcəm, qayqanaq edəcəm. Özüm üçün də kofi hazırlayacağım. İndi sonuncu dəfə reklamda gördüm, Jacobs Velvet. Rafat edim alanda bundan alsın. Çox gözəl kofidir, indi də bunu içirəm xanımlar. Və içinə də darçın da əlavə edirəm çay qaşığının ucunda. Artıq elə bilir ki, burada da örgəşmişəm darçınla. Belə yağ əriyənə qədər yumurtanı qarışdım. İçinə duz əlavə etdim. Südümü də süzümü qoyum qaynamağa. Rəvaşqan səhər yeməyini yedizdirim. Sonra rəvaşqanı bir damcısı üçün çəkərəm. Bu isinəndə, bax, burası da isinir. Rəvaşqanı biraz sizin üçün çəkərəm. Nurakam yeməyini hazırladım. Gəlsin, nuş etsin. Gəl, Nurakam. Mənim bir dənə gözəl qonşum var. Daha doğrusu qonşumun qızıdır. Ləman qızım. Böyük qızdır. Cəsur o qədər çox istəyir. Cəsurun xətrini vəbşə dünyalar qədər istəyir. Biz də onu çox istəyirik. Əgər xatırlayırsınızsa, öncəki vloglarda demişdim, qonşumun nəvəsi oldu Melisa. Hə, həmin Melisa balamızın bibisidir. Ləman qızım. Bizi son vaxtlar qəndi örgəşdirib. Tez-tez qənd pişirir, Cəsura pay verir. Bu dəfə vəbşə belə bütöv pişirdi, verdi. Baxın, hələ ondan öncəki qutarmayıb. Sona qalan bunlardır. Yenə. Axşam hazırlayıb, deyir, axşam da sizinlə rahat eləmək istəmədim, indi gətirdi. Payı çox olsun, o gün olsun Ləmanımın nişanında, toyunda, xalası onun üçün nələrsə edər. Mənim gözəl qızım, xətrini dünyalar qədər çox istəyirəm. Allah bəxtini gözəl etsin. Nuray qızım da oxuyur burada. Nuray, indi isə xanımlar, Scarlett Ivy-yə keçib. Bu ikinci hissəsidir. Bu ikinci kitabdır. Bunun birinci hissəsini iki gün oxudu, qutardı. Həm dərslərini oxuyur Nuraykam, həm baxın, bu kitabı da oxuyur Uje. Bugün başladım oxumağa. Bunu təzə başlayıb, baxın. O qədər həvəsi var belə ədəbiyyata. Oxumama sənə qurbanma, dərsləri də çatdır. Belə gözəl bacılarım, Nuray deyir, axşam rafınar almışdı, deyir, mama, səhər indi yemək istəyirəm. İstədim sizə içini göstərmək, baxın. Bol bol qozludur, bütün qozdur. O qədər dadlı olur ki, adam çayla içirsən, qənd əriyir gedir, sonra şirin qoz qalır. Çox dadlı olur. Öncə də semçikala da hazırlamışdı. Semçikala qoz qarışığını çox gözəl hazırlayır. Gözəl qızım. Hə, bunda da semçika var, baxın. Bir semçikası var. Semçikalı, qozlu, çox dadlıdır. Belə. Bir daha payı çox olsun mənim gözəl qızımın.
Xanımlar, Nuraya yeni yubka aldım, məktəb yubkası. Dünən Gülafət bacımla çıxdıq, belə gəzdik mağazaları. Nuraya söz vermişdim ki, yeni yubka alacağım. Baxın, bu cür yubka aldım. Nuraya artıq qış gəlir qarşıda. Atası gətirirdi, düzdür, özü biraz keçik belə uzunluğu görünsün. Amma qısa olurdular, həm də adi məktəb forması yubkasıydı. Belə mən belə bu cürünü istəyirdim, elə yaxşı oldu, özümüz çıxdıq, baxdıq, aldıq. Neçə aldıq Nurka yubkanı? 16 manat 80 qəpiyə. Hə, baxın, bunu 16 manat 80 qəpiyə aldıq. Amma Nura hələ də golfdən çıxmaq istəmir, hava istidir. Bir gün kalqotka giyindi, dedim, amma istidir. İndi saçlarını darayacağım Nurkamın, artıq məktəbə gedir qızım. Üzvü də çəkib. Nura ilə önceki yubkası budur, xanımlar. Prosta bu yubkada bu il rafat edim, getdi sağ olsun. Sədrətdə bir dərzi var, düzü dərzilik deyildi. Bunu belə-belə qatladı, ütülədi. Bunun skvatkaları açılır, çünki üstündə oturulurdu ya. Bu da yaxşıdır, uzundur. Amma atası Nuraya balaca-balaca yubkalar gətirdi. Mən də balaca, qısa istəmirəm də Nuraya giyinsin. Belə, indi bu qalsın, yenə yay aylarında, yaz başı, may ayında falan belə giyinir bu yubka. İndi qışı bu yubkayla çıxartsın. Qəşəkdə yubkadır, xoşuma gəldi. Belə, Nurakamın yubkası. Amma çəkiliş etmədim, getdik dünən alış-veriş etdik, hər şeyi Nuray üçün aldım, amma çəkiliş etmədim, telefonu evdə qoyuram, həm də telefonla alış-veriş etmək heç mümkün olmur. Bilmirsən, çəkəsən, bilmirsən, baxasan, belə, darağa gətir saçıbı da yığım Nurka. Yubqanı da apar, qoy şifanerə Nuray. Apar, qoy. Da Rəvaşqadır. Görürsünüz, Rəvaşqa nə qəşəngi oğlan olubdu. Hə, salam deyirsən, Rəvan? Hə? Salam deyirsən? Ay, sənə qurban olum. Rəvanı Nura evdəykən çəkə bilmədim. Nura telefonu götürür, tez-tez. Nura dərslərini təkrarlayırdı telefonda. Hə, ona görə. Sanıram, Nuray evdən çıxanda yenə Rəvanı çəkmədim. Çünki, niyə çəkmədim Rəvanı? Deyim hamıya. Hə? O tanacaqsan, deyim hamıya. Çünki Rəvan ağlayır Nuray məktəbə gidəndə. Hətta Nuray çəkdim, gidəndə səsini aldım. Rəvan qışqırırdı. Rəvanın da qışqırırdı. Rəvan istəmir Nuray məktəbə gitsin. Getməsin Nuray məktəbə, Rəvan. Hə? Getməsin bacı. Ha, mamasının nürəyə. Getməsin bacı məktəbə. Darxırsan bacı üçün. Həmişə Nuray məktəbə gidəndə Rəvaşqa bax elə səs eləyir. İstəmir ki, Nuray getsin, rahat olur. Cəsurun getdiyini görmür, Cəsur birinci sinifə gedir. Nuray da gələn birinci sinifə gedəcək. Xəbərin olmayacaq, səni aldadacaq. Hə, ağlayacaqsan onda da, Rəvan. Bacı çox istəyirsən? Yox. Nurkanı çox istəyirsən? Hər şeydə dilinəşirdadır. Ay, sənə qurban oğlum. Baxın, Rəvan kalaskası gəlib. İndi Rəvan həyətə gedir oturmağa. İndi Rəvaşqa gedir həyətə oturmağa. Gidək? Ay, Allah, necə sevinir. Gidək. Gidək, mənim ürəyim, gidək. Gidək, oturaq. Mama da sənə nəmləmlər bişirsin. Nurayka 12-yə qalmış gedir məktəbə. Dərs 12-də başlayır. Nuray deyən kim kövrəlir. Can. İndi Rəvaşqa oturacaq həyətdə, çoxlu-çoxlu, havada qeşəngdir. Maması da Rəvana nəm-nəm bişirəcək, nəm-nəm. Dur, gidək, gəl. Gəl, gidək, gəl, gəl. Gəl, gidək, gəl, gəl.
Artıq yemək hazırlamağa başlamışam. Burada əti yudum. Quzu ətidir. Qoydum qaynamağa. Artıq içinə soğan da soydum, əlavə etdim. Biraz kəklik otu. Qaynasın, xanımlar. Bunu mən bu dəfə istəyirəm. Kartuşkayla qızardım. Qaynasın, yup yumuşaq pişəndən sonra kartuşkayla qızardacağım. Bu da biber, soğan, pomidor. Bilmirəm, pomidor əlavə etdim, yoxsa yox. Burada isə lobyam var. Payız lobyası da olur, bilirsiniz. İçin bu limaya kimi xoşlayanları varsa. Hə, bu lobyanı da hazırlayacağım. Bu da kartuşkadır. Həm lobya üçün, həm ətlə kartuşka qızartmaq üçün. İndi kartuşkanı soyum, lobyanı təmizləyim, doğruyum. Biberi də lobyaya əlavə edəcəm. Soğan da həm lobyaya, həm də qızartma yeməyinə. İndi baxaq görək, pomidor da lobyaya əlavə edəcəm, amma ətə bilmirəm, ətə nə cür edim. Özüm istədiyim kimi edə bilərəm, amma onu hər kəs yeməyəcək. Fikirləşim, görüm, kim necə, cəsur necə istəyirsə, o cür hazırlayayım. Bizdə ən kaprizin cəsurdur. O cür hazırlayaram. Burada lobya pişirmək üçün bu qazanın altı yanmır, xanımlar. Sadəcə olaraq soğanı təmizlədim, doğradım. Hələ dursun, gözləsin biraz. Burada ətimiz qaynayır. Artıq bir saatdə qaynayır, bir yarım saatdə qaynasın. Qoy, suyu da azalsın tam. Ətimiz qaynayır, belə. Bu pomidorla da biberi təmizlədim. Cəsur dedi ki, amma ətə pomidor biberi vurma. Bunun hamısını lobiyə əlavə edəcəm. Belə. Bu kartuşka da həm lobiyə üçün, həm də ət üçün. Bu soğan da ət üçün. Lobiyanı da belə təmizlədim. İndi bunu suya açım, yum. Doğruyum. Və lobiyanı artıq asım pişməyə. Lobiyanı pişə-pişə də başlayım kartuşkasını qızartmağa və belə digər yeməyi hazırlamağa. Artıq ətimiz hazırdır. Söndürək. Burada isə soğan artıq bir qədər qovruldu. İndi lobyasını əlavə edək. Lobyanı da taxtanın üzərində doğradım, xanımlar. Bir-bir əlimdə doğramadım. Bunları da əlavə edin, pomidorla biberdə. Bunları soğanla birlikdə qovurmaq da olardı, xanımlar. Yəni siz necə istəsəz o cür edin, mən də hər dəfə bir cür edirəm, eyni etmirəm. Və kartuşkasına, bu çığırtma deyil. Yenə bəlkə yeni gələn izləyicilərimiz izləyəcəklər ki, lobya kartuşkamı əlavə olunar. Yəni bizim zonada, əsasən də bizim ailədə lobya daha çox bu cür hazırlanır, bu cür sevilir. Bizə bu cür hazırlanında daha xoşdur kartuşkayla. Amma çıxırtmasını da təbii ki, hazırlayıram. O cür də yeyirik, amma bu daha çox bizdə sevilir xanımlar kartuşkayla. Əgər hazırlamayıbsınızsə, siz də bir dəfə hazırlayın, görün bəyənərsiniz, yoxsa yox. Pişəndən sonra kartuşkanı da vilka ilə əzəcəm. Çox elə yox. 2-3 hissəyə əzirəm. Çox belə pürə kimi çıxardıb, pürə kimi əzib əlavə etmək lazım deyil. 1-2-3 yerə ayrılır, vəsio. İstəsəniz də doğrub da əlavə edə bilərsiniz. Cinə xırda-xırda doğrub əlavə edib və sonradan artıq heç nə əzmək lazım olmur. Amma bu cür əlavə edəndə sonradan əzəndə daha yaxşı olur.
Patatesi. Ve biraz da su elave edeyim. Bu cür kaynayıp pişecek. Təxmini 1 saat pişecek. Kırışkasını örtək. Lobyamız pişsin. İndi isə digər yeməyimizi hazırlamağa başlayaq. Qazanların yerini dəyişdim. Hanımla. Bu tabanı qızdırdım yağla. Yağını əlavə etdim. Sonra kapuşkasını əlavə etdim. Kapuşkanı da baxın, çox xırda doğramadım da, adi qızartma kimi biraz iri-iri etdim. İndi istəyirəm bu kapuşkaya duz, bir de sarkıç əlavə edim. Çünkü əkər duz əlavə etmişdim ben yanında. Çok güzel. Bu sarı kök. Lobyamız da burada pişir. Bu tavalarda bir süsliyi yapışır hanımla, görürsünüz. Bir zərəri yoxdur. Esasız ki, dadlı yemek çıxır bu tavalarda. İndi isə ətlərini də əlavə edim. Suyunu da süzdüm. Bu kaynasın suyu çekilene kadar. Hem de ki kartoşka da pişsin. Süt. Suyu tam çekilene kadar gözleyeceğim. Artık bu yemeğimiz pişti hanımlar. Kaynadı, kartuşka yumuşaldı ve tava tefal değil diye bakın yapışır. Görürsünüz. Ama pişirdi. Kartuşka da yumuşaktı, etler de. Bu yemeğimiz hazır. Bunu ocağını söndürür. Bir de kartuşkanı yoxlayın, görün pişir. Baxın, bu formada əzmək lazımdır. Qazanın kənarında vilkayla, baxın belə. 1-2 dəfə vilkayla belə üzərinə basmaq lazımdır. Yox. Hələ kartuşka yaxşı pişməyib. Pişməlidir hələ. Lobyamız hələ pişsin. Bu pişsin. Lobya da pişəndən sonra evdə varsa, məndə yoxdur. Üzərinə sonra göyərti də əlavə etmək olsa yaxşı, göyərti olsa yaxşı olar. Və yeyəndə qatıq sarımsaqla yaxşı olur. Bu da bu yemeğimiz artık hazırdır.
Burada salat da hazırladım. Burada xiyardır, pomidordur, biber, soğan. Yəni göyərtim olmadığına görə göyərtisiz oldu. İndi bunu qarışdırım. Hamısına duz əlavə etməyəcəm. Cəsurla revana balaca salat qabına qoyacağam. Onların payına duz əlavə edərəm biraz üzərinə. İndi bunu qəşəyə qarışdırım. Uşaqların payını çəkim. Sonra yeməklərini çəkim. Yedizdirim. Revaşka açdı. Axşam atasının gələcəyini Revan gözləməsin. Revaşka açdı. O indi yesin. Cəsur da bayaqdan gəlmişdi. Gün orta biraz yedi. Bu yeməyi gözləyirdi. Lobiyamız da artık hazırdır. Kartuşkasını da əzdim. Hanımlar. Bu cür. Bunu əsasən revaşka ilə mən yiyəcəm. Bəlkə rafda yer. Hürmət naminə. Şey bu da hazırdır. İndi salatını çəkim uşaqların. Uşaqların da yeməyini çəkdim. Xanımlar, bu cəsurumun payıdır. Bu da revaşkanın payıdır. Da salatlarıdır. Salat da bol pomidorlu. Gişe salat alındı. Və üzərinə duz əlavə etməmişəm. Unutmuşam. Əslində duzsuz daha faydalıdır. Belə. Göz haqqınızı halal edin, gözəl bacılarım. Allah hər birimizin ruzimizi bol etsin. Və ruzimizi sağlam canla nuş etməyi Allahım hər birimizə nəsib etsin, gözəl bacılarım. İndi isə aparım, revaşkamı yedizdirim. Bu revan bəyin payıdır. Bu salat dursun. Bu da revaşkamın olsun. Belə. Cəsir üçün bulkada çıxardım. Cəska gəl, sən ye yeməyi vatam, gəl. Gəl, ye dərslər vuxu. Öyle yavaşka, gətirirəm sənin də payı bu atam, gətirirəm. Rəvaşkaya çörəksiz verəcəm, elə kartuşka özü çörəkdir. Biz gittik, gəldik, rəvaş. Gözəllərimlə gəzməyə gedirik. Heç kəs də bura baxmır. Buyur, bax, Nurka, bax. Xanımlar, mən yorumları çox zaman çatdırıb cavablandıra bilmirəm. Biraz gecikir, çünki gəlin bu yanımıza. Çünki mənim telefonum bütün gün Nurayda olur. Nuray dərslərini telefonla hazırlayır. Kitablar ümumiyyətlə çoxu yoxdur hələ. Bilmirəm, 7-mi, 8-mi kitabları yoxdur. Qrupa atırlar şəkil, kitab. Dərs hazırlanmağa, nə bilim, bəzilərini özü axtarır, arayır. Ona görə Nuray məktəbdən gələn kimi saat 6-dan yatana qədər telefon Nurayda. Səhər də dururuq, Nuray artıq telefonu aparıb, neynəsin, dərslərini oxuyur telefonla. Şəkili böyüdür, oxuyur, hələ kitab verilməyibdir. Neçə dənə kitabınız yoxdur Nuray? 8 dənə. Hə, dəhşətdir. Hə, bu səbəbdən Nurayın telefonu götürür, çünki Nurayın özünün telefonu yoxdur, biz Nuraya telefon almamışıq. Amma bəzi bax bu cür dərsdən lazım olur deyə, Nuraya da telefon lazım da olur. Belə gözəl başlarım. İndi isə bir yaxşı valideyn var, Nurayın sinif yoldaşının anası məsləhət gördü, ingilis dil müəlliməsi tapıb, oğlumu qoyub. İndi də gedirəm, Nurayı da aparıram. Gülafət bacım da bəlkə duyğunu qoydu hazırlığa. Gedə hələ bir danışaq. Nuray hələ ingilis dilindən heç vaxt getməyib. Nuray hələ ingilis dilindən heç vaxt getməyib hazırlığa. Keçən il riyaziyyatdan gedirdi, matematikadan. Bu il də yəni getmək lazımdır. Danışaq, bəlkə Nuray da getdi ingilis dilinə. Bəlkə yox, istəyir getmək. Çünki ingilis dilini məktəb yaxşı keçmir. Nuray ingilis dilindən zəifdir. Sonra da riyaziyyata da gedəcək. Belə. Yol çəkim uşaqlarla gedirik. Mən adətən arada evdən çıxıram, yoldaşımla yaxın marketə falan gedirəm. Sadəcə olaraq telefonu özümdə götürmürəm. Və yaxud Gülafət bacımla tez-tez çıxırıq. Amma telefonu götürmürəm, telefonu evdə Rəvan üçün qoyuram. İndi Cəsur evdə idi deyə, Rəvan Cəsurla qaldı. Atalar da indi işdən gələcək artıq.
Nuray dərsdən gəldi, elə birlikdə çıxdıq ki, Nuray ilə gedək. Müəllimə Nurayı da görsün. Biz kəsmə yoluna gəldik. Əslində, hazırlıq olunan yer ilə bizə yaxın, uzaq deyil. Bilmirəm, yolları çəkə bildiyimi belə. Bir bacımız yazmışdı, yaşadığımız tərəfləri çəkərsiz bir dəfə. Dedim, daha getmişkən də biraz yolları çəkim. Əslində, burada düz yola çıxmaq olardı. Orada biz yolda maşın çox olur. Gözəllərim. Nuray da yaxşı oxuyan qızdır, Duyğun da yaxşı oxuyan qızdır sinifdə. Burada da isə üzümdür, bir yeşik alıblar, orada bölüblər, sədərəkdir, meyvəli də. Dayım oğlunla bölüblər, bir yeşiyi belə. Sonra şəkər tozu alıb, yenə belə kərə yağı alıb. Bir də belə gavalıdır, bunu rafa pay veriblər. Nə qədər olar burada? 2-3 kilo arası olar. Bunu da istəyirəm yum, təmizləyim. Çərtlərini çıxardım, cem kimi, yəni mürəbbə olmayacaq ağırlıq əziləcək də cem kimi hazırlayın. Dadlı olur. Göyəmin də cemi dadlı olur. Belə. Artıq yemək də yeyildi, xanımlar çay da içildi, süfrəni də yığışdırdım, bütün qablarımı yudum. Dedim, daha gec də olsa, bu gavalını rafa, dedim, bayaq pay vermişdilər. Artıq içində görsünüz, bilmirəm, görmür, cücülər də mələ gəlib, uçur balaca moşqalar. Bugün özümdə aldım maşından 2 kilo gavalı, bundan yekəsində, baxın bunları. Bunları mən aldım maşından. Onlar yeyilər, bunu da deyirəm, çəkim, görəm 2 kilo gələr, 3 kilo gələr, hər nədirsə yuyum, çərtləyini çıxardım. Da cem olar, mürəbbə kimi, məncə cem kimi yumşaq belə istəyirəm bişsin. Səhər yeməklərində yeyilmək üçün qəşəng olur, turşuməzə meyvədən. Bax, gözəl olur. İndi bu tərəzi ilə çəkim, görəm neçə kilogramdır. Baxam belə, 3 kilogram 270. Haradasa yuvaram, təmizləyərəm çərtləyini də. 2 kilogram 500 qram. Deyirəm, şəkər tozu əlavə etmək təmiz halına. Pişirəcəm və elə saxlanacaq. Elə bişəndən də artıq yeyiləcək, artıq elə payız aylardır. Artıq qışlıqlarımızdan istifadə etmək zamanıdır. Artıq bugün üçün ikinci banka əncəri yedik, qutardıq. Uşaqlar deyirəm də xoş deyirlər. İkinci banka əncər yeyildi. Belə, şimdi bunu yum, xanımlar, təmizləyim, çərdəyini çıxardım. Alümin qazanında ilə qoyum, bişirim. Göyəmi təmizlədiyi xanımlar, Nuray ilə. Bu mənim qabımdır, bu da Nuray qanım. Hələ yuanda da çox belə, nə bilim, 15-20 dənə bax belə göyəmi götürdüm, xarab idi. Çünki çox yetirmiş göyəmdir. Göyəm yox, gavalı. İki hissə yayırdıq, çərtəyini çıxartdıq. Yəndə nə qədər əzlər, əzlisə də olar. Əsas mən elə istəyirəm, yumşaq pişsin belə. Yəni bu qədər... Çərtəyi xarabı çıxdı, hələ yuanda da nə qədər çıxdığına görə
Baxıram bir o qədər də çox deyil, çox çox da şirin lazım deyil, şəkər də çox onda bilirsiniz ki, bu mürəbbəcim xarlayır. Ona görə məncə elə 2 kiloqram bəsdir. Elə bu 2 kiloqramı əlavə edəcəm. İndi bişirəcəm. İndi artıq gecədir, saat 12-nin yarısıdır. Dedim səhərə qalsa bunlar lap qaralar için. Ona görə də şəkər tozunu əlavə edim. Bir stəkan da su əlavə edim. Tez bişirim, çox deyil. Belki de bir saat çekmez pişecek. Əlavə edim şeker tozunu koyum ocağa pişsin. Elə gecəndə qalsın soyusun. Artıq səhərdə görüm bir iki banka çıxar. Bankalara koyaram. Belə artıq herkes evde yatıb. Qonaqlarımız da yatıb. Herkes yatıb. Bir dana mənim mətbəxdə. İstəmədim bunu səhərə saxlamaq. Nə soyuducuya koymaq. Çünki səhərində öz işi var. Bunu indi edim qutarım ki səhərə rahat olum. Yeni bir gündən hər birinizə salam, gözəl bacılarım. Artıq anladığınız kimi mən səhərlə durandan sonra oyandım. İndi mürəbbələri yerləşdirdim bankalara. Baxın, bu qədər mürəbbə çıxdı. Yəni onda deyim ki, xanımlar əzilmədi, belə kaşa kimi olmadı. Çərdəy olmasa da kəsilmiş, bölünmüş olsa da bil, amma öz formasını elə itirmədi. Baxın xanımlar. Artıq lap axıra qalan idi. Burada döydüm. Görürsüz, hərəsi öz formasında, yəni suludur belə. Mürəbbə kimi oldu. Həm səhər yeməyinə də rahatdır, çünki çərdəyi yoxdur deyə. Baxın bu cür rəngi də bu cür. Rəngi görürsüz qırmızıdır, amma belə bankalara sıx yığılanda artıq qara kimi görünür. Amma baxın bu cürdür belə. Nə artıq suyu qalmadı, yəni bax bu qədər. 3 dənə belə tamat bankası. Sonra belə balacaya qoydum. Uşaqlar daha çox balaca bankaları xoşlayırlar bizdə. 2 dənə kofe bankasına qoydum. Bir də bax bu mürəbbə qabında olanlar. Bir də bax bu nəlbəki əlavə etdim. Qazanda qalanını belə. Və axşam açılan kompot şüşəsi var idi, aroma. Dedim daha bunu qaytarmayım boş-boş. Evdə meyvələr var idi və hər zaman izləyicilərim mənə məsləhət etdiyi kimi bu dəfə o cür etdim ki, görək bu necə olar. Meyvələri yudum, belə doğradım. Burada şaftalıdır, alça da var idi. Bir də göyəm. Göyəm yox, gavalı. Gavalı, alça, bir də şaftalı doğradım belə. Üzərinə də gördüyünüz kimi şəkər tozunu əlavə etdim və qaynaya-qaynaya suyu əlavə etdim. İndi qarışdıracağım ki, bu şəkər tozu ərisin və dursun belə evdə. Nə vaxta kim istəyəndə yemək yeyəndə açıb içməyə rahat olsun, evdə olsun belə.